Pomidor dünyanın bütün ölkələrinin mətbəxində qida vasitəsi kimi işlənən tərəvəzdir. Sizə pomidor haqqında bilmədiklərinizi yazmaq istəyirəm. Pomidor sağlamlıq üçün faydalı tərəvəzdir. Onun vətəni Mərkəzi və Cənubi Amerikadır. 1498-ci ildə Xristofor Kolum pomidoru İspaniyadan Portuqaliyaya gətirmişdir. Əvvəllər pomidordan dekorativ bitki kimi istifadə edilib. 18-ci əsrin əvvəllərindən isə qida məhsulu kimi istifadə edilmişdir. 6 pomidor növü vardır. Qırmızı, çəhrayı, narıncı, sarı, qara, yaşıl. Pomidor antioksidant tərkibə malik olan bir tərəvəzdir və ürək damar xəstəlikləri riskini aradan qaldırır. Tibbi araşdırmalar pomidor şirəsinin qanda xolesterolun miqdarını azaltdığını söyləyirlər. Pomidordan hazırlanan tomatın tərkibində zülallar, karbohidratlar, fitin, orqanik turşular, K vitamini, B qrup vitaminlər, kalsium, dəmir, fosfor, yod var. Pomidorun faydalarına baxmayaraq, allergiya səbəbi ürəklərində daş olanlar onu az miqdarda qəbul etməlidirlər.